Azərbaycan Respublikası Prezidentinin müvafiq sərəncamı ilə Elm və Təhsil Nazirliyinin Təhsilin İqtisadiyyatı Şöbəsinin müdiri Kənan Kərimzadə nazir müavini təyin edilib. Bu barədə Qaynar İnfoya Nazirlikdən məlumat verilib. Qeyd edək ki, Kənan Kərimzadə 1989-cu ildə Bərdə şəhərində anadan olub. 2020-2021-ci illərdə Elm və Təhsil Nazirliyində nazirin müşaviri vəzifəsində işləyib. 2021-ci ildən Təhsilin İqtisadiyyatı Şöbəsinin müdiri vəzifəsində fəaliyyət göstərir. 2023-cü ilin fevral-may aylarında nazirliyin aparat rəhbəri vəzifəsini icra edib, ailəlidir, iki övladı var.